Deməli, ən son videoda biz Google Colab-ı necə istifadə edə bilərik bunu öyrəndik. Ola bilsin ki, bəziləriniz internetə çıxış olmasın və yaxud da Google Colab hər hansı bir səbəbdən dolayı istifadə edə bilməsin. Bu videoda biz öz lokal kompüterimizdə necə Python-dan istifadə edə bilərik bunu öyrənəcəyik. Deməli, birinci mən nə etməliyəm? Python-u öz maşınımda qurmalıyam. Bunun üçün mən bura gəlirəm və Python download edirəm. İlk açıram veb-sayt açıram. Ən son çıxan nədirsə, onu yükləyə bilərsiniz. Heç bir fərqi yoxdur. Python 3.13-dür. Download vurdum. Getdi bura. Açıldı, üzərinə vururam. Və yaxud da hara yükləmişsə ora gedə bilərsiniz. Burada ən önəmli ondan ibarətdir ki, əgər siz Python-un birinci dəfə istifadə edirsə, bura add Python exe to path bura klik qoymalısınız. Klik qoyandan sonra isə install now. Custom install etmək ehtiyac yoxdur, install now deyil. Bu yüklənsin, bizim yükləyəcəyimiz başqa bir tool var ki, biz bu tooldan istifadə edəcəyik. Bunun adı Visual Code Studio. Budur. Bunu da gəlirəm. Bu da isə Microsoft şirkəti tərəfindən bizim kod yazmaq üçün bizə verilmiş bir notebookdur. Məndə Windows'dur. Siz də əgər Macintosh və ya da Linux'da bunlardan istifadə edə bilərsiniz. Məndə Windows olduğuna görə klik vururam. Start başladı özünə. Python yükləndi. Close vururam. Eyni zamanda mən yoxlamalıyam ki, həqiqətən də məndə Python yüklənib yoxsa yox. Bunun üçün nə edirəm? Bura search yerinə gəlirsiniz və PowerShell. Məndə elə Power yazan kimi çıxdı. Birinci bu PowerShell. Buna klik vururam. Açıldı. Buraya da mən yazmalıyam ki, Python 2 xətt version. Çıxdı. Deməli, məndə yüklədiyim ən son Python 3.13.2-dir. Düzdür. Hər şey yolundadır. Bunu bağlayıram. Ondan sonra mən Visual Code Studio gedirəm. Bunu açıram buradan. Accept edirəm. Məndə almanca gəldi. Ona görə komputerin dili almanca olduğuna görə, amma sadəcə continue vurun, heç bir şey eləməyin. Nə versə onu vurun. Heç hansı dildə olmasının fərqi yoxdur. Installdır bu da. Yenə də deyirəm, burada nə yazmasının fərqi yoxdur. Sadəcə nə varsa, burada sizdə nədirsə ona klik eləyin. Start deməkdir. Start eləyəcək. Açıldı mı? Məndə bəzi fayllar var idi, əvvəlkilərdən qalıb. Bunları silirəm hamısını. Belə boş bir Visual Code Studio açılmalıdır. Ondan sonra nə edirəm? Fayl yerinə gedirəm və Open Folder. Open Folder'ı vururam. Və buradan gedirəm, mənim dokument haradaydı? Daha doğrusu folderim buydu. Bunu açmıram, yenə də deyirəm. Bunun içərisinə girirsiniz. Select folder'ı burada vurmursunuz. Bunu seçirsiniz, Introduction to Python. Burada select folder'ı vurursunuz. Vuray. Açıldı. Beləcə bizim folderlər açıldı. Məsələn, buradan seçirəm. Mənim indi isə bu folderim Jupyter Notebook daha doğrusu faylın Jupyter Notebook formasında açıldı. Deməli, mən Python-u run eləmək istəyirəmsə, deməli, nə edərəm? Burada gəlib, extension'a gəlib, bura Python, bunu Python yükləməli. Məndə artıq yüklənib, məndə əvvəlcədən yüklü olduğuna görə, məncə hamısını yenidən avtomatik şəkildə yüklədi. Amma sizdə Python burada yüklü olmayacaq. Əgər yüklü deyilsə, bunu yükləyin. Ondan sonra isə gəlirəm, yazıram bura notebook. Jupyter Notebook da gəlir. Bunu da yükləməlisiniz. Jupyter Notebook. Məndə isə yüklü deyil. Məsələn, uninstall edirəm. Belə olmalı. Install vururam. Belə yüklə. Ondan sonra biz Markdown Preview var. Bunu da yükləməliyik. Gələn ilk nəticələ bunu da yükləyirik. Bunu da yükləməlisiniz siz. Bunu yükləyəndən sonra isə yenidən qayıdırıq bizim fayllara. Deməli, mən yaxşı olar ki, Python'da bir virtual environment yaradım.
Ondan sonra həmin o virtual environment-də öz kodlarımı run eləyim. Virtual environment deyəndə sadəcə fərz edilən ki, bir otaq var. Bu otaq isolate olub ətraf mühitdən və siz nə iş görürsünüzsə, o otaqda görürsünüz. Yəni başqa bir otaqlar deyək ki, çirkləndirmirsiniz. Sizin əsas Pythonunuz ki var idi, ona toxunmursunuz. Sadəcə əsas Pythonu götürürsünüz, deyək ki, onu kopyalırsınız. Nə varsa onun içində görürsünüz. Niyə ola bilsin ki, əgər hər hansı bir səhvlik elədinizsə, yaratdığımız o virtual environment-i silirik, yenidən yaradırıq. Amma Python özündə bir, deyək ki, konflikt yaransa, bəzi library bir-birinə uyuşmasa, onda bizim böyük bir problemimiz olur. Amma bu problemi biz virtual environment yaratmaqla həll edə bilirik. Deməli, mən hara gəlirəm? Terminal hissəsinə gəlməliyəm. Terminal hardan aça bilərik? Yəni, buradan da aça bilərsiniz. Mən elədiyim kimi və yaxud da gəlirik View Tools-lara. Terminal var burada. Aha. Buradan aça bilərik. New terminal deyək. Bunu biraz balacalaşdıraq. Bunu da balacalaşdıraq. Buraya gəlirəm bura. Readme. Bunu isə Open with var. Bunu vururam və yüklədiyiniz burada nə varsa bundan istifadə məsəl bunu deyək. Açıldı. İndi isə daha yaxşı formata açıldı. Kopyalarım. Ctrl-C. Ctrl-V. Mən burada görürəm ki, məndə hansı Python idi. Ondan sonra yeni də Ctrl-C. Ctrl-V. Səhv oldu. Ctrl-C. Sağ düymə. Enter. Biraz gözləməliyəm ki, yeni yarandı. Düşdü bura. Görürsün, bura gəldi. Ondan sonra isə bunu aktivləşdirmə. Yenidən bunu seçirəm. Ctrl-C. Run. Always run. Ayı seçirik. Bu sadəcə Python'un bir güvənlik sistemidir deyək. Yarandı mı? Aktivləşdi. Əla. Gəldi bura. Ən sonda isə gəlib mən burada requirement txt fayl var məndə. Burada isə bu faylın içində məndə hansı Python kitabxanalarından istifadə, library kitabxana istifadə edəcəm, onlar var. Onların hamısını mən yükləyəcəm mənim bu virtual environment. Yenidən qayıdıram readme-yə. Yenidən açıram bunu. Open with. Bu dəfə gəlin bundan açaq. Burada isə fərqli görsəndə, amma dedim ki, məndə 2 də Markdown view var. Siz hansını yükləsəz onunla aça bilərsiniz. Gəlirəm bura, seçirəm, Ctrl-C, gəlirəm bura, sağ düymə, bura gəldi. Enter. Gözləyirəm hamısı yüklənsin. Nəhayət yükləmə tamamlandı. Deməli, və nəhayət mənim hər şeyim hazırdır. Ondan sonra nə edirəm? Məsələn, Introduction to Data Structure. Bura gedirəm. Buna da terminala ehtiyacım yoxdur. Ona görə terminalı buradan bağlayıram. Açıldı. Deməli, gələn hər hansı bir kodu bunu run eləyək. Run vururam. Məndən nə istəyir? Python environment seçməmi istəyir. Və yaxud da mən bunu hardan eləyə bilirəm? Select kernel var, bunu da eləyə bilirəm. Eyni yer açır. Deməli, Python environment vururam. Ancaq bizim burada yaratdığımız artıq data analytics buradadır. Bunu vururam. Artıq bunu seçdi. Bunu seçəndən sonra bunu vururam. Install vururam. Burada isə Jupyter Notebook-a aid olan kitabxanalar və yaxud da dependencylər nədirsə onları yükləyir. Nəhayət bitdi. Girişdirmi? Yəni gəlirəm bura. Artıq işləyir. Gəlin bura yenidən
Google Colab'da olduğu kimi mesela məndə kod var. Buraya yazıram print. Yazaq yəni hello. Yenə də mən burada ən sona gəlib Ctrl Enter vura bilərəm. Və yaxud da bura. Eyni zaman burada mən run all deyə bilərəm. Hamısı işləndi. Gəlin başqa bir polar seçək. Görək Polarsda da problem yaranacaqmı? Polarsda bu hissə ki var idi. Bu hissə birinci. Bu nəyə aid idi? Google Colab-a aid idi. Düzdürmü? Mən bunu istifadə eləmədiyimə görə, əgər siz bunu buradan silə də bilərsiniz. Və yaxud da hamısını seçib Ctrl hashtag. Yəni deactivate eləyə də bilərsiniz. Ctrl hashtag vurandan sonra hamısı deaktivə olacaq. Gəlin görə bunu da run all deyirəm. Seçək burada. Ona görə yenə də məndə eyni proses davam edəcək. Hər dəfəsində mən Jupyter Notebook-un təzə bir səhifəsi açanda yəni Python bu təzə notebook-a adaptə olunur. Ona görə biraz zaman alır. Getdi Documents-i tapacaqmı? Documents buradadır, tapmalıdır, heç bir problem olmadan. İşlədi. Hər şey yolunda. Beləliklə gəldi bu bölümün sonuna. Növbəti bölümlərdə görüşmək üzrə.